Sonuna kimi azart, sonuna kimi heyecan, sonuna kimi intriga, sonuna kimi Premier Liga. Dünyanın en güzel ligası şolar. It's Big Five. Premier League getdi uşaqlar. Açılış oyunu Liverpool Anfield'da West Ham'ı qəbul edirdi. Birinci sahədə hər şey həll elədi. Ekitike, Van Dijk, McAllister 3-0. Soucek 3-1 elədi. Sonra kimdi? Castellanos gol vurdu. Ondan qabaq Gakpo qorumuşu 4-1, 4-2. Sonda da şolar. Disasi avtogol vurur Frimpong'un içəri ötürməsindən sonra. Belə deyək də, Liverpool'un dejurni qələbəsidir şolar. Dejurni qələbə deyirlər buna. Olmalı kimi də oldu şolar. Liverpool azarkeşlərini təbriklər. Çox vacib 3 xal idi Liverpool bu il çempionluğu oynamır. Liverpool'un bir də məqsəd var, Çempion Liqasına düşsün. Plus Çempion Liqasında finala kimi gedə bilsin. Yəni məqsəd budur. Liverpool azarkeşlərini bir daha təbriklər şolar. Keçək növbəti oyuna. Növbəti oyun Elland Road'da şolar. Leeds evdə Manchester City'ni qəbul edirdi. City üçün çox ağır oyun oldu. Leeds təslim olmurdu. Dominic Calvert-Lewin 2-3 dənə momenti qaçırtdı oyunun əvvəlində. Necə deyirlər, futbolun bir dənə acı tərəfi də var. Sən vurmayasansa sənə vurarlar. City'nin futbolçuların səviyyəsi daha yüksəkdir. Klaslı futbolçular çoxdur. İçəri Aydnur elədi, bir Kasanya. Antoine Semenyo golla tamamladı. Şolar 1-0 City, ikinci sayım top aşağı yuxarı City'dədir. Leeds heç nə eləyə bilmirdi. Sonda şübhəli epizod var idi. Nunez'in əlinə dəydi, dəymədi, amma var qoşulmadı araya, paftor da vermədilər. Manchester City ağır səfərdən 3 xalla çıxmağı bacardı. Şolar City azarkeşlərini də təbriklər. Keçək növbəti oyuna şolar. Növbəti oyunda kimdir bizdə? Növbəti oyunda kimdir bizdə? Manchester United şolar Old Trafford'da Crystal Palace'ı qəbul edirdi. United'ın uğurlu seriyası vardı. 6 oyun 5 qələbə 1 heçəcə. Özgüvən cırır. Hamısı yaxşıdır, kollektiv, məşqçilər, rəhbəri sanki ulduzlar tutuşdu. Mehribançılıq, sevgi, mevgi, opşim. Dünyada ən gözəl şeylər varsa birləşdilər sanki. Amma oyun istədiyi kimi olmadı. Birinci hissə, Lacroix olur, başla qəşəng gol vurdu, Dalini Lamens'e tərpənə bilmədi. Birinci sayın 1-0 qutardı, amma hiss olunur ki, United geri dönüş eləyəcək. United geri dönüş eləyəcək. Geri dönüş eləyəcək. O da baş verdi şolar. Yenə də Lacroix 56-cı dəqiqədə şolar. Kunya içəri girir, saxlayır. Kunyan çöldə tutsa da birinci Kunyan ağıllı futbolçudur. İçəridə özünü atır. Bacarır belə deyək. Həm qırmızı aldırır, həm penalti elətdirir. Fernandes penaltidən gol vurur. 10 nəfərlə qalır Crystal Palace. 1-1. Benjamin Şeşko da şolar 2-1 elir, qəşəng başla gol vurur, yəni əsl 9 nömrə kimi. Benjamin Şeşko gol vurur, 2-1 olur. United sakit şəkildə oyunu bitirir şolar. Manchester United azarkeşlərini təbriklər. Bu qələbə çox vacib idi. Nəyə görə? Çünki Chelsea uduzmuşdu, indi orada gələcək. United utdu, 3-cü yerdə oturdu belə deyək. Manchester United 7 oyun 6 qələbə 1 heçəcə. İdeal nəticə, ideal hesablar. United azarkeşlərini təbriklər. Şolar, keçək sonuncu oyuna, turun oyunu, həftənin oyunu belə deyək. Arsenal evdə Chelsea-ni qəbul edirdi. London derbisi idi şolar. Oradan Manchester City udmuşdu. Arsenal nə olsa da udmalıydı ki, xal fərqini yenə 5-ə qaldırsın şolar. Ağır oyun idi Arsenal üçün. Chelsea üçün də ağır oyun idi. Chelsea ümumiyyətlə son 10 oyunda Arsenal ümumiyyətlə uda bilmir evdə, səfərdə. 21-ci dəqiqədə şolar William Saliba başla gol vurdu. Gabriel Skit elədi içəri. William Saliba ikinci davkasını vurdu. Saradaydı, top içəri girdi. 1-0 şolar. 45+2-də Rhys James Ugloy'dan qəşəng qaldır. Blижний uğla. Hinkapen başın uğursuz qoyur şolar. Avtogol Hinkapen başından gol gedir. 1-1. İkinci time başlayan kimi Arsenal oyunu öz üzərinə götürür. Timber 66-cı dəqiqədə yenə başla gol vurur. 3 dənə gol olur bu oyunda şolar. 3-ü də standart vəziyyətdən. Yenə Ugloy, yenə Declan Rice qaldırır. Timber gol vurur. 2-1. Ondan sonra 70-ci dəqiqədə Pedro Neto qırmızı kart alır ikinci sarıdan. Arsenal yenə son dəqiqələrdə həyəcan yaşatdırır öz azarkeşlərinə. Chelsea 10 nəfərlə olsa belə təzyiq göstərməyə bacarır. David Raya möhtəşəm səhvlər eləyir axırda şolar. Amma yenə də
nə olsa da Arsenal sonda 3 xalla çıxmağı bacarır uşaqlar. Çox vacib 3 xal idi. London derbisi idi. Chelsea-ni utdu. Birinci yerdə də möhkəmləşməsə belə ən azından bir dənə oyun depoziti var ki, City çata bilmir heç cürə. 5 xal fərq var. Bir oyun Arsenalda çox düşürlər. Arsenal azarkeşlərini təbrik edirəm. İçi özüm qarışıq. Uşaqlar bir dənə də turnir cədvəlində ondan da yekunlaşdırarıq. Arsenal birinci yerdə 64 xal, Manchester City ikinci yerdə 59 xal, Manchester United üçüncü yerdə 51 xal, Liverpool 5-ci yerdə 48 xal, Chelsea uşaqlar 6-cı yerdə 45 xal. Hal-hazırda vəziyyət belədir. 28-ci turdan sonra bir dənə xatırlatma. Arsenal bir oyun çox keçirdi hamısından. İnşallah 29-cu turda görüşərik. Sağ olun uşaqlar. Özünüzdən müğayət olun.